Salamlayıram siz dostlar. Gəlin bu dərsdə helpdesk barəsində danışaq. Helpdesk mütəxəssisi kimdir? Bunu biz helpdesk mütəxəssisi adlandıra bilərik, IT texnik adlandıra bilərik, IT mühəndis, IT mütəxəssis, texniki dəstək üzrə mütəxəssis, IT dəstək məsləhətçi. Bunlar demək olar hamısı eyni şeydir. Və IT texnikdir, helpdeskdir, texniki dəstək üzrə mütəxəssis, IT dəstək məsləhətçi. Adlar hamısı oxşardır, eyni şeydir. IT mühəndis və IT mütəxəssis bunlar ümumi anlayışdılar. IT mühəndis, yəni fərqli mühəndis ola bilər. Fərqli səviyyədə IT mühəndis ola bilər. Demək deyil ki, mütləq bu helpdeskdir. Mütəxəssis də həmçin. Ümumi anlayışdır. Amma yenə də vakansiyalarda filan orada burada siz görə bilərsiniz ki, IT mühəndis və IT mütəxəssis adətən helpdeskdən söhbət gedir. Hansı vakansiya olanda. Ona görə ki, başqa vakansiyalar olanda orada qeyd edirlər ki, misal üçün deyirlər ya IT menecer qeyd edirlər, ya sistem inzibatçısı, ya şəbəkə mühəndisi, biraz fərqli cür olur. Amma helpdeskdən söhbət gedirsə, adətən bu ümumi mütəxəssisdir. Yəni ilkin səviyyədə bütün işləri görən, çox, yəni daha doğrusu işlərin çoxunu görən bir mütəxəssisdir. Ona görə biz ona helpdesk də deyə bilərik, IT texnik də deyə bilərik, ya IT mühəndis, ya IT mütəxəssis və s. belə adlandıra bilərik. Ümumiyyətlə helpdesk, yəni helpdeskdən danışaqdır. Bunlar hamısı helpdesk demək olar. Nələri ümumiyyətlə birinci növbədə deyək, helpdesk nə ilə məşğuldur? Adətən helpdesk helpdeskin bir yeri olur. İdealda ayrıca bir otağı olur helpdeskin. Və yaxud ola bilər ayrıca IT şöbəsi olur. Orada bir neçə mütəxəssislər olur. Ya tək oturur bu mütəxəssis, ya bir neçə mütəxəssislər olur. Və yaxud open space deyilən yerdir, yəni şirkətdir. Otaqlar yoxdur da, yəni bütün işçilər, fərqli-fərqli departament işçiləri hamısı bir yerdə oturur. Bir ərazidə otururlar. Düzdür, belə səs-küylü bir yerdir, işləmək çətindir, hamısı bir-birinə mane olur demək olar. Amma bunu open space deyirlər. IT mütəxəssis də həmçinin onların arasında oturur, hamının arasında oturur, həmin yerdə oturur. Belə də olur. Fərqli cürdür. Və bu helpdeskin işi nədir? Nədən ibarətdir adətən? Sorğuları həll etmək, sorğuları qəbul etmək və problemləri həll etmək. Sorğular fərqli-fərqli üsullarla daxil olur. Məsəl üçün, telefonla kimsə zəng edib deyə bilər ki, məndə hansı problemlər var. Ya problemlər var, ya nəsə etmək lazımdır. Kim üçün isə yeni e-mail açmaq lazımdır. Kimsə şifrəsini yeniləmək lazımdır. Kimdəsə nəyisə qurmaq lazımdır. Və yaxud problemi həll etmək lazımdır. Ya da e-mail şəklindən sorğular gələ bilir. E-maillə gəlir sorğular, siz e-mailları baxırsınız, sorğuları qəbul edirsiniz, işi bitəndən sonra cavab yazırsınız. Və yaxud chat vasitəsilə, hansısa chat proqramlardır və yaxud WhatsApp-dır, Telegram-dır və ondan əlavə ticket sistemləri olur, bəzi yerlərdə ticket sistemləri olur da, yəni sorğular yaradılır bu sistemlərdə və qeyd olunur. Sorğu bir neçə IT mütəxəssis isə, sorğu kimə yönləndirilib? Kimə tapşırıq kimə verilib? Hansı IT mütəxəssisə? IT mütəxəssis bunu yerinə yetirir və orada qeyd edir ki, ticket bağlayıram. Yəni mən problemi həll etmişəm və sorğunu bağlayıram. Və yaxud da birbaşa ümumi ofisdə oturmuşsunuz, kimsə sizə yaxınlaşıb deyə bilər ki, məndə belə-belə problemlər var, xahiş edirəm bunu həll et. Ya da nəsə tapşırıq var, bunu həll etmək lazımdır. Yəni idealda belədir, yəni IT mütəxəssisin işi. IT mütəxəssis ora bilsin qırağdan, məsələn, öz iş masasında, öz kompüterində oturub arası qoşulub, qırağdan problemi həll edə bilər. Misal üçün, filiallar varsa, ofisin filialları varsa, qoşula bilər, qırağdan bütün problemi həll edə bilər, demək olar. Baxır, indi problemə yenə də. Elə problem var ki, IT mütəxəssis qırağdan həll edə bilmir, məcbur da ora-bura qaçsın, yaxınlaşsın arası, yerində baxsın və s. Və nələri ümumiyyətlə IT mütəxəssisi və yaxud helpdesk deyək, bacarmalıdır, nədən baş açmalıdır, nələri bilməlidir, hansı işləri görür detallı olaraq. Kompüter. Kompüterləri hər bir şey kompüter barəsində bilməlidir. Yəni sıfırdan kompüteri söküb yığmaq. Tamamilə onun bütün tərkib hissələrini bilməlidir. Necə işləyir? Kompüter nədən ibarətdir? Kompüter necə işləyir? Problem yarananda necə onu diaqnostik eləmək lazımdır? Məsəl üçün ola bilsin bunun kompüterin qida bloku yanıb. Yəni necə təyin etmək olar ki, qida blokun yanıb yoxsa yox? Onu dəyişir. SSD-dir, ya sərt diskdir, nasazdırsa, diaqnostik eləyir, yoxlayır, nasazdırsa dəyişir. Əməliyyat sistemində problem var, viruslar var və s. Fərqli problemlər var, onları həll edir. Və yaxud videokartda problem var, operativ yaddaşda problem var, dəyişir. Ana platada problem varsa,
Onu birinci növbədə aparır elektronşika. Elektronşika ana platanı cəldə bilirsə, əla, gətirir, yığır. Cəldə bilmirsə, ana platanı dəyişir. Yəni, kompüterin tam başı çıxmalıdır. Diagnostik üsullar, operativ yaddaşı necə diagnostik eləmək olar, sərt diski necə diagnostik eləmək olar, prosesor necə diagnostik eləmək olar. Yəni, yerli dibli başı çıxmalıdır kompüterdən. Həmçin, bu notebooklara da aiddir. Notebooklar da rahat diagnostik eləməlidir, nəyisə dəyişmək lazımdır, söküb nəyisə hansısa ehtiyac hissəsini dəyişməyə bacarmalıdır. Amma notebooklar fərqli olur, yəni fərqli modellər, fərqli üsullarla, yəni fərqli üsullarla fərqli modelləri biz sökə bilərik və yığa bilərik. Onun görə ki, bütün modellər, bütün notebooklar eyni deyildir, biz eyni üsulla hansısa notebooku söküb ya hansısa bir ehtiyac hissəsini dəyişə bilmərik. Onun görə ehtiyac hissələri də fərqli-fərqli yerlərdədir. Bunun üçün də YouTube. Girirsiniz YouTube'a, yazırsınız konkret notebook'un modelin. Orada her şey var. Yani görürsünüz sırf bu notebook'u necə sökmək olar. Ya sırf bu tam sökmək yox. Bu notebook'u misal üçün sərt diskini mən dəyişmək istəyirəm. Girirəm YouTube'da baxıram ki bu notebook'un sərt diskini mən necə dəyişə bilərəm. Ya operativ yaddaşını necə dəyişə bilərəm. Tam bacarmalıdır IT mütəxəssis bunları. Printerlər. Baxın printer təmiri helpdesk'a aid deyil. Amma nə aiddir helpdesk'a? Helpdesk bacarmalıdır. Printeri USB üzərindən qoşdu kompüterə, onun driverini yazdı, proqramlarını yazdı. Ya şəbəkə printeridirsə, şəbəkə üzərindən printeri qoşdu şəbəkəyə, şəbəkə üzərindən kabellə və yaxud Wi-Fi ilə printeri qoşdu Wi-Fi-ya, Wi-Fi üzərindən qoşur kompüterə, ya bir neçə kompüterlərə bacarmalıdır. Və ya misal üçün ola bilər ki, printer bir deyim, istifadəçi çoxdur. Həmin printer bir neçə istifadəçiyə necə qurmaq bacarmalıdır. Və yaxud printer şəbəkə printeri deyil, misal üçün Wi-Fi deyil. Şəbəkədən qoşula bilmir, ancaq USB ilədir. Elə printerdir. Onda printer qoşmalıdır notebooka. Həmin notebookda icazə verməlidir ki, konkret ki, deməli bu notebooku istifadə edərək başqa kompüterdən istifadəçilər printə nəyisə çap verə bilsinlər. Sonra həmin o istifadəçilərin kompüterlərinə printeri bu həmin bu əsas notebooku istifadə edərək qurmalıdır. O üsulla, yəni notebookda elə ki 100B ilə bir notebook olsun ya desktop olsun fərq etmir. 100B ilə misal üçün də bu da bir kompüterdir. Printer 100B ilə bu kompüterə qoşulur. Burada mən proqramı yazırım, driveri yazıram. Artıq burdakı istifadəçi birbaşa printə verə bilir, skan eləyə bilir. Qalanları isə burada bir neçə kompüterlər varsa. Onları da biz necə eləyirik? Bu kompüterdə icazə veririk, share buna deyirlər də, paylaşırıq və bu kompüterlərdən bu əsas kompüteri istifadə edərək bu kompüterlər printə verə bilir. Bu kompüterlə bu əsas kompüter istifadə edərək bu printeri istifadə edə bilir. Printer sharing deyirlər buna. Bax bunu helpdesk bacarmalıdır. Kartricləri necə dəyişmək lazımdır bacarmalıdır. Xırda diaqnostik eləməyi bacarmalıdır. Amma artıq bu printerin təmiridir filandır. Ona deməli helpdesk girişmir də. Bunun üçün bu printerin öz ustası var. Ustası gəlib onu təmir edir. Router aydın məsələdir. Modemdir, routerdir. IT mütəxəssis rahatlıqla router qurmağı bacarmalıdır. Providerlə danışırsınız, ayarları götürürsünüz, daxil olursunuz routera, onu qurursunuz, Wi-Fi-ni qurursunuz, kompüterləri qoşursunuz, smartfonları, kompüterləri, həmin Wi-Fi-ya qoşursunuz və yaxud kabellə kompüterləriniz, adi kompüterlərdirsə, Wi-Fi-siz, masaüstü filan. Onları kabellə bu, həmin bu routera qoşmağı bacarmalısınız. Bunları rahat etməlidir, yəni helpdesk bacarmalıdır. Switch. Switch də bilirsiniz, hansı qurğudur. Yəni, switch elə bir ki, bu switchə ancaq kabellə bağlanmaq olur. Misal üçün, bizim bu routerdir. Bizdə ofisdə ancaq Wi-Fi-dirsa, bütün qurğular Wi-Fi ilə qoşulursa, bu halda bizə və routerdə, misal üçün, bir neçə port olur da, adətən 4 dənə port olur da bunun. Portla kabellə bağlanmaq üçün. Axı, router ola bilsin ki, bizdə nə olsun, bizdə bir hansı printer ola bilər. Bu kabellə ancaq bağlanan printerdir, şəbəkədə bağlanır. Məsələn, müşahidə sistemidir, kamera sistemidir, DVR-dır, düzdür? DVR-da kabellə bağlanır. Bunda kifayət qədər port varsa bu qurğulara, ancaq router bizə kifayətdir. Amma bizdə daha çoxlu, məsəl üçün bizdə kompüterlərin 20 dənə kompüter var, heç birində də Wi-Fi yoxdur. Hə, bax onda bu bizə lazımdır routeru qoşmaq switchə və bütün bu kompüterləri qoşmaq bu switchə. Ümumi bir qurğudur da bu birləşdirən, bütün cihazları bir yerə birləşdirən bir qurğudur.
Bu əsas internet routerdan gəlir bu switchə və bütün kompüterlər filan, ya ola bilsin printer olsun, o da printerin Wi-Fi olmasın, kabel üzərində şəbəkə printeri olsun, o da qoşulur bu switchə. Bütün bu qurğular switch kabel içindir, sırf kabellə bağlanan qurğular üçündür. Burada deməli Helpdesk-də switchi mürəkkəb switchləri necə konfiqurasiya eləmək lazım filan, o ümumiyyətlə Helpdesk-ə aidiyyəti yoxdur onun. Helpdesk onu bilməli deyil. Sadəcə adi, buna deyirlər, adi idarə olunmayan switchlərdən söhbət gedir. Deməli, Helpdesk idarə olunmayan switchləri sadəcə qoşmalıdır, fiziki olaraq sadəcə. Cərəyan verməlidir, bunları hamısını qoşmalıdır, qurğuları qoşmalıdır bu cihaza və s. Onun artıq bir şey eləmir. Əsas Helpdesk bunu ayarlayır, router ayarlayır. Ondan sonra access point qurğuları var da, access point bunları deyirlər. Nə üçün bizə access pointlar lazımdır? Misal üçün, bizdə balaca bir ofisdirsə, burada bizdə router varsa Wi-Fi ilə, bunun Wi-Fi bizim ofisə kifayətdirsə, bizə access pointlar lazım deyil. Amma bizdə böyük ofisdir, ya bir neçə otaqdan ibarət ofisdirsə, misal üçün, burada bu bir otaqdır, düzdür, bu bir otaqdır, burada hansı bir uzaqda bir otaq var. Bura Wi-Fi signalı çatmır. Bu halda biz ne edirik? Access point nə üçündür? Həmin bu routerun portlarını demişdim bayaq, adətən 4 dənə port olur. Bir portundan bir kabel çəkilir. Şəbəkə kabili. Həmən bu otağı kimi. Ya koridorda qoyula bilər, harada istəyirsiniz. Həmən yerdə bu access pointlardan biri bu fərqli modellərdir sadə şəkildə. Access point belə bir qurğudur. Bu routerdan, router deyil də bunlar. Məsələn, routerda nədir? Providerdan gələn xətt. Bura qoşulur, biz ayarlayırıq provider uyğun bunu və daxildə paylayırıq. Bu isə yox, bunun bir dənə şəbəkə girişi var. Və salam. Şəbəkə kabili bura girir, bu şəbəkədə siqnalı götürür bu access point. Amma Wi-Fi ilə ötürür. Biz bunu qururuq. Bu Wi-Fi ilə artıq buraları ötürür. Bunun üçün biz istifadə edirik bu access point. Rusça buna toçki dostupa deyirlər. Fərqli-fərqli modellər olur, brendlər olur. Yəni, Helpdesk bilməlidir. Misal üçün, tək bir brend yox, bir neçə brendi, bir neçə fərqli modellər necə qurmaq olar. Access point-dan başa çıxmalıdır. Misal üçün, burada ola bilər Toplink-in access point olsun. Olsun Unify-in access point ola bilər. Mikrotik-in access point ola bilər. Cisco access point ola bilər. Fərqli-fərqli deməli vendorların access pointlarını qurmağı bacarmalıdır. İndi hamısının yox, heç olmasa bir neçəsinin də. Sonra Wi-Fi repeater deyilən bir şey var. Baxın, bayaqki slaytda access point idi. Məsəl üçün bizdə bu routerdir. Bunun dalğası çatmır. Buradan bir kabel atırıq arasa access point qururuq. Wi-Fi repeater nə üçündür? Biz məsəl kabeli ata bilmiriksə arasa bunun dalğası, bu əsas routerin dalğası harası kimi çatır, bura kimi. Bura kimi çatır, düzdür? Bura çatmır. Həmin bu araya, hara ki bu routerin dalğası çatır, biz belə bir şey görürsünüz, bu kabellə heç bir yer birləşmir. Sadəcə bu rozetkaya birləşir, Wi-Fi ilə buradakı siqnalı götürür, gücləndirir, ötürür bu tərəfə. Ona görə deyilir, Wi-Fi repeater. Buradan elə bir ki, routerimiz bizim bu tərəfdədirsə, bunu elə bir yerə qoyuruq ki, çox uzağa qoysaq, onda bu routerin dalğasını tuta bilməyəcək. Bunu elə bir orta bir yerə qoyuruq ki, misal üçün, bizə burada Wi-Fi lazımdır. Router da çox uzaqdadır. Bunu bir orta bir yerə qoyuruq ki, bu routerin bu dalğaların tuta bilsin, tutur və buradan paylayır, gücləndirir. Onun üçün biz Wi-Fi repeater istifadə edirik. Bunu da qurmağı IT mütəxəssis bacarmalıdır, mütləq. Jacklər, kabellərin ucduqlarına ingilis dilində jack deyirlər. Görürsünüz, sol tərəfdə RJ45 bu şəbəkə kabelinin jackidir, ucduğudur, böyükdür bu. Sağ tərəfdə RJ11 bu telefon kabelinin ucduğudur. IT mütəxəssis Helpdesk mütləq bu kabellərin ucduqlarını sıxmağı bacarmalıdır. Telefon ümumiyyətlə sadədir bunu sıxmaq. Bunu isə bilmək lazımdır. İndi bunun bir deməli növləri olur. İki cür A və B sıxılma növləri olur. Hər ikisi IT mütəxəssis Helpdesk bacarmalıdır eləmək. Necə bu çəki alırsınız, bunu necə soymaq lazımdır, ardıcılığı necə qoymaq lazımdır. Burada görə-bəcə rənglidir axı bunlar, rəngləri fərqlidir. Bunları necə etmək lazım, bunu Helpdesk bacarmalıdır. Hamısı da eləməlidir, ucluqlarını sıxmalıdır. Lazımsa kabel çəkməlidir. Yəni, baxır hansı məsafəyə. Normalda, misal üçün, ofisdə dilləri kabel atmaq lazımdır. Onda da kabeli bir otaqdan, o biri otağa filan. Adətən məsafə böyüdürsə, iş çoxdursa, böyük bir işdirsə, adətən bunu Helpdesk eləmir. Dəvət olunur hansı şirkətdən kimsə, ya elektrikə tapşırırlar, elektrik şirkətdən elektriki bunu eləyir, ya hansı şirkətdən kimsə dəvət olunur, kabellə məşğul olanlar. Onlar kabelə atırlar.
Adətən elə edirlər. Amma Hildisk bunu bacarmalıdır, özü də bacarmalıdır. Ola bilsin ki, xırda bir məsafədir, bir otağın içində bir yerdən olubsa yerə kabel atmaq lazım. Belə bir otaqdır. Hə, misal üçün bir neçə masa var burada. Hə, burada misal üçün bu masalarda rozetkalar var. Hə, burada ardıcı masa var, bunda yoxdur. Hə, indi bundan ötürü kimsə çağırmaq yox, elə birbaşa Hildisk bunu bacarmalıdır. Bir trank götürüb, trankı necə divara vurmaq, kabeli onun içindən keçirmək, ucduqlarını sıxmaq kabellərini, bunlarla, bu üsullarla, ya telefon kabellərinin fərqi yoxdur. Ucduqlarını sıxmaq, hamısı bunu, deməli, Hildisk bacarmalıdır. Sonra, soket, bax, bu dediyim rozetkalardır. Misal üçün, baxın da, bu, mən belə götürsəm otağı, normalda rozetkalar olmalıdır divarlarda, telefon üçün və şəbəkə üçün. Amma ərdən necə olur? Baxın, ardan gəlib, hər şey rotordan gəlir də. Bax, rotordur, misal üçün, əsas interneti paylanan axı rotordur, mərkəz budur. İndi rotorda portlar azdır, 4 dənə portdur. Bizdə qurğuların çoxu kabellə birləşirsə, mütləq biz rotora bir dənə switch birləşdiririk. Mən sizə artıq göstərdim switchi. Switchin portları isə fərqli sayda olur. 8 port olur, 16 port olur, 24 olur, 48 olur. Və deməli, kompüterlər, misal üçün, bu bir otaqdır, ola bilsin, burada fərqli bir otaq olsun da. Bu switchdən kabellər gəlir otaqlara. Onlar birbaşa, burada bizdə kompüterlərdirsə, onlar birbaşa, nə mənadır birbaşa? Kabel burada switchə taxılan yerdən sıxılır, RJ45, buradan da sıxılır və birbaşa bunlar taxılır kompüterə. Amma bu, belə bu qeyri-profesionaldır, belə iş. İdealda necə olmalıdır? Yəni, burada görürsünüz, burada birbaşa taxılır necə? Deməli, yerdən ardasa, aşağıdan kabel çıxır, birbaşa taxılır kompüterə. Səhərsi günü bu kompüterin biz yerini dəyişsək, kabelin uzunluğu da az olsa, biz neyin əməliyik? Məcburuq bir dənə bir omuz kabelə calaq vuraq. O da düzgün deyil. Ona görə idealda nə istifadə olunur? Rozetkalar istifadə olunur. Bax, kabeli birbaşa sıxmaqdansa, bura bir rozetka qoyurlar. Çox böyük oldu. Belə bir rozetka qoyurlar. Kabel isə gəlir o rozetkaya. Daxildən sıxılır, rozetkanın arxasından sıxılır. IT mütəxəssis Hildisk bunu bacarmalıdır. Baxın, rozetkalar fərqli cür olur. Ligrant olur, klipsallar olur, fərqli növlər olur. Onlar biraz bir-birindən fərqlənir. Amma Hildisk onu bacarmalıdır. Rozetkanı sıxmaq, kabeli rozetkaya sıxmağı bacarmalıdır mütləq. Kabelin ucduğunda sıxmaq, aydın məsələdir, jacklə və rozetkanı da yığmağı bacarmalıdır. O gəlir rozetkaya, buradan da mən bir dənə patchcord buna deyirlər də, kabel, şəbəkə kabeli. Bu rozetkaya taxıram, kompüterə taxıram, telefonu da taxa bilərəm. Səhərsi günü bu kompüter burada yox, yerin dəyişəndə, bura keçəndə, mən sadəcə bu kabeli buradan çıxardıram, biraz uzun kabel, fərqli kabel qoşuram bu rozetkaya. Yəni görürsünüz, rozetka eyni yerində qalır, sadəcə bu patchcord dəyişilir. Bu daha profesional üsuldur. Və IT mütəxəssis əlbəttə ki, gördünüz sizə rozetkadır, görürsünüz birbaşa qoşulubsa, ya da balaca məsafədirsə, ucduqlarını sıxıb bacarmalısınız, qoşmalısınız kompüterə. Rozetka varsa, mütləq mütəxəssis bacarmalıdır, rozetkaları yığmağa bacarmalıdır. Bir də görürsünüz necə olur şirkətlərdə. Qırağdan kimsə dəvət etmirlər kabel çəkmək üçün. Şirkətin daxili elektriki kabelləşməni eləyir. Hildisk isə başa salmalıdır ola ki, bax, kabeli buradan bura atırsan, rozetkaları burada qoyursan, hər şeyi göstərir, sxemi, elektrik bunu edir, amma elektrik rozetkanı yığa bilmir, kabelin ucduğunu sıxa bilmir. Bu halda Hildisk özü gəlir, elektrik işini bitirəndən sonra Hildisk gəlir, rozetkaları da sıxır, kabelin ucduğlarını da sıxır. Yəni, Hildisk, ya IT mütəxəssis, bunu bacarmalıdır, mütləq. Sonra rack kabinet buna deyirlər, yəni, balaca bir yerdirsə, yəni də bax, balaca bir yerdirsə, ola bilsin, bir hansı bir masa olsun, ya və yaxud divarda, rotoru siz divara da bərkidə bilərsiniz, rotor da divardadır, balaca switchdirsə, bu da divardadır, bərkidə bilərsiniz, xırda bir yerdirsə, ya masanın üstünə qoya bilərsiniz, burada switchdir, belə-belə, burada üstündə də bir dənə rotordur, qoydunuz masanın üstünə. Amma böyük kabelirovka olanda, böyük şirkət olanda, çoxlu sayda kabellər olanda, avadanlıq olanda, belə bir rack kabinetlər buna deyilədir, rack. Qısaldılmış rəq də deyirlər buna. Bu rəq kabinetlər fərqli ölçülərdə olur. Balaca da ola bilər. Bunu U ilə ölçülür də. U sayı ilə, unit buna deyirlər. U5, nə bilim, U16 və s. Yəni, bu unitlərin neçə qurğu bunda olacaq. Onların sayından asılı olaraq bunun ölçüləri təyin olunur. Və bu nə üçündür? Bu daha səliqəli olsun deyə. Bütün kabellər, çoxlu sayda kabellər bura gəlirsə, bunlar hamısı arxadan bu şqafa gəlir. Çoxlu sayda kabeldir. Səliqəli, burada nə bilim, switch artıq bura bərkidilir.
Rotterdam'da burada içeride olur. DVR'de kameralar için burada olur. Vesaire. UPS de burada olur. Ya rack UPS'i de böyle. Bu. Her şey onun içinde yığılır. Daha səliqəli olur. Bu da IT mütəxəssis yani bilməli də nəyi necə yığmaq olar, nəyin içində yığmaq olar. Və plus burada nələr istifadə olur? Baxın, patch panellər istifadə olunur. Görürsünüz belə bir patch panel. Mən bayaq qeyd eləmişdim. Adi qaydada balaca bir yerdirsə, məsələn sizə switchdir. Sizə bir 10 dənə kabel gəldi otaqlardan. 10 dənə kabel gəlir bu switchə. Hamısı gəlir bu switchə. Bu nə edirsiniz? Bu kabelləri ucdolarına vurursunuz və birləşdirirsiniz switchə. İndi 10 dənə kabel isə yola vermək olar. Amma təsəvvür edin ki, sizdə bir dənə belə switchdir. 48 portluq switchdir. Və 48 kabel gəlir bura. Hamısı birləşir switchə. Bu çox baş ağrısı olur, çox gəliz olur. Kabelləri tərpətmək olmur. Yerində nəsə dəyişmək istəsən, kabelə bir görsən çıxır. Yəni alınmır da belə, yəni böyük sayda kabellər olanda, birbaşa kabellər switchə birləşəndə, kabellər başlayıb bir-birinə sıxmağa, boşluq yarana filan baş ağrısı konkret olur. Bunun üçün də switchdən öncə belə bir patch panellər istifadə edirlər. Yəni bu kabellər elə bir ki birbaşa switchə gəlmir. Məsəl üçün mən deyim ki switchə gələr də kabel, amma switchə birbaşa gəlmir. Belə bir patch panel bura qurulur switchdən. Switchin üstündə ya altında fərq etməz. Patch panel qurulur. Bütün kabellər arxa tərəfdən həmin patch panelə vurulur. Konkret alətlərlə, puncher deyirlər ona. Bax bu kabellər hamısı, bax görürsüz burada patch paneldə portların sayı var. Bax 24 bu burada, 24 də burada, 48 portluq patch paneldir. Görürsüz burada bərkidilmə yerləri var. Rəka bərkidilir həmin bu patch panel. Bizim şkafdır, şkafın içində bərkidilir bu patch paneli. Bütün böyük sayda kabellər, 48 dənə kabel gəlir, bunun arxasında bərkidilir. Görsənmir. Bizim üçün bu səliqəli kimi bir şey göstərir ön tərəfdən. Bu patch paneldir, altda da switchdir. Bizə nəyisə qoşmaq lazımdırsa, biz balaca patch cord götürürük, düzdür? Bu balaca patch cord deyirlər, yəni kabellər, qısa kabellər. Hansı portdan? Bizdə hər port bu patch paneldə var. Bu hər port rozetkanın nömrəsini göstərir. Otaqdakı rozetkaların nömrələri olur. Onlar patch paneldəki portlara uyğun olmalıdır. Onu göstərir ki, biz bilək hansı otaqda, məsəl üçün ola bilsin 48 dənə kabel bura bərkidilib, amma 48-də istifadə olunmur hal-hazırda. Məsələn, yarısı istifadə olunur, nə vaxtsa o bir hissəsi istifadə olunur. Biz həmin 48-i switchə taxsaydıq, lazımdır, lazım deyil kabel, yəni istifadə olunur, kabel istifadə olunmur. Yenə də switchə birləşmiş olacaqdılar, birləşmiş olacaqdılar o kabellər. Yer tutacaqdı, pis görsənəcəyi. Amma belə də patch panelin arxasındadır. Görsənmir. Lazım olan rozetkaları taxıram, lazım olmayanı ləğv eləyirəm. Hansı işçi işçən çıxıb, ləğv eləyirəm, çıxaram kabelləri. Deməli bu patch paneldir. Bunun altında switchdir, düzdür? Patch cordla buradan switchə taxıram ayrı-ayrı. Buradan switchə taxıram ayrı-ayrı. Belə kabelləri taxıram belə. Lazım olanda hansı işçi yerini dəyişibsə, məsəl üçün bu otaqda oturub burada, bu burada otururdu işçi. Burada artıq oturmur, yerini dəyişib burada oturur. Mən nə edirəm? Həmin bu rozetkaya, bu rozetkadan gəlir axı bura patch panelə kabel. Onun rozetkasını, bu patch cord gəlir switchə. Onun deməli kabeli patch cordu. Onun patch paneldə onun rozetkasının nömrəsinə uyğun patch paneldən çıxarıram, keçirirəm bura. Bunu çıxartdım bu kabeli, keçirdim bura. Sadəcə buradan bura keçirirəm, yerini dəyişdim. Vəssalam, artıq burada bağlantı yoxdur. Bağlantı burada var. Bax burada bağlantı var bu hissədə. Çox rahatdır, yer dəyişmədə filan çox rahat olur. Telefon da, telefonlar üçün də adi istifadə olunur. Yəni söhbət analog telefonlardan gedirsə, adi telefonlara gedirsə, IP telefoniya desə, IP telefoniya olsa şəbəkə üzərində işləyir. Yəni bunu da patch paneli də idealda helpdesk IT mütəxəssis bacarmalıdır. Necə patch panelin arxasından necə yığmaq lazımdır? Rozetka necə yığmaq lazımdır? Patch paneli də pencherdən necə yığmaq lazımdır? O bacarmalıdır. Əslində bu kursda bunların hamısını biz keçəcəyik sizinlə də. Bunların hamısını mütləq bilməlidir IT mütəxəssis. Sonra LAN tester əlbəttə ki şəbəkədə problemlər yaranır. Məsəl üçün birinci növbədə şəbəkədə problem yaranında biz baxmalıyıq da. İndi ping komandası var, alətlər var da. Komandalar var. Kompüterdə biz onu yoxlayırıq ki bağlantı nədədir? Ki bağlantı var, yoxdur ümumiyyətlə. Qırılma var, yoxdur. Birinci onu yoxlayırsan. Görürsən ki məsəl üçün yoxdur fiziki bağlantı, nəsə yoxdur. Ha bunun üçün bizə LAN tester lazım olur. Elbi ki, bu LAN tester iki hissədən ibarətdir. Bax, bu bir hissəsidir, bu da o bir hissəsidir. Elbi ki, bu bir hissəsi burada olur, bir hissəsi də başqa yerdir. Məsələn, bu otaqdır, burada rozetkada problem var. Mən LAN tester'ın bir hissəsini taxıram bura kabellə,
Bir səsində burada misal üçün əsas otaqda, əsas switchdə filan hara ki gəlir bu rozetka. Bir tərəfində burada bu tərəfdə taxıram. Və baxıram bunu görürsüz 8 dənə naqili vardı burada. Yəni şəbəkə kabelində 8 şəbəkə kabeli 8 naqildən ibarətdir. Və yoxlayıram, yandıram testiri, baxıram naqillər hamısının işıqları yanır, yanmır. Hansındasa yanmırsa deməli hardasa qırılma var ortada. Ya kabeldə problem var, ya rozetkada problem var, ya burada patch paneldə problem var. Onu belə biz araşdırırıq. Yəni mütləq tester lazımdır və mütləq IT mühəndis testerini işləməyə bacarmalıdır. Düzdür, burada çətin bir şey yoxdur. Var cable tracer, bu testerin fərqli bir növüdür. Bu səslə işləyir. Elə bir ki, yenə də bizdə bu əsas switchdir, düzdür, əsas server otağıdır, aradakı kabellər gəlir və hansısa bir otaqdır. Hansısa otaqdır, otaqda bir neçə rozetka var. Ya bəyən belə eləyir, telefon yox, kompüter yox, rozetka. Bir neçə rozetka var. Rozetkaların isə label-ları yoxdur, yəni label nəyə deyirlər? Üstündəki nakleykaya da o nömrəsinə. Rozetkanın nömrəsi. Yəni rozetkaların nömrəsi şəbəkə yığılanda mütləq rozetkalara nömrə verilməlidir. Və bu başda patch panelində biz mütləq görməliyik hansı rozetkanın nömrəsi neçədir. Səhərsi günü biz biləydə problem onda biz onu necə araşdıraq, necə dəqiqləşdirir, bilmək ümidi. Bəzən elə bir şey olur, elə bir yerlər olur ki, label olmur. Gəlmisiniz, istəyirsiniz nəyisə qoşasınız, ya görürsünüz rozetka işləmir. Bu başda tapa bilmirsiniz onu, çünki burada rozetkaların nömrəsi yoxdur. Nömrə yoxdur deyə, siz isə bu cable tracer, bu lazım, alət lazımdır. Siz bunun bu hissəsini, bu hissəsi var. Bunu qoşursunuz həmin rozetkaya, bu hissəsi ilə, bu hissəsi ilə, yaxınlaşırsınız həmin bu hara ki, bütün kabellər gəlir, bütün rozetkalar. Yaxınlaşırsınız, bunun düyməsi var, onu basırsa bu başlayır səs verməyə. Hansı kabildə bu səs verdisə, deməli həmin bu sizin kabildir, bu rozetkadan gələn kabil. Yəni səslə siz təyin edirsiniz ki, hansı kabel hansı rozetkanın kabildir, hansı rozetkadan gələn kabildir. Onu təyin edirsiniz, nömrələyirsiniz. Bir də görsən, ancaq nömrələmək üçün lazımdır. Bir də görsən, diaqnostika üçün lazımdır. Siz elə bir dəfəlik nömrələyirsiniz, ondan sonra araşdırırsınız ki, burada nə problem var. Yəni, mütləq bunu işləməyə bacarmalısınız. Yəni, çətin bir şey yoxdur. E-mail proqramlarını işləməyə bacarmalısınız. Smartfonda və ya kompüterdə e-mail proqramları qurmağı bacarmalısınız. E-mail proqramları necə işləyir, hansı protokollarla işləyir, onu necə ayarlamaq olar, şifrəsini necə dəyişmək olar, səhərsi günü bir istifadəçi kompüterini dəyişirsə, onun bütün maillarını bir kompüterinə, o biri kompüterə necə daşımaq olar. Bunları hamısını helpdesk bilməlidir. Sharing, yəni paylaşım, qovluqların ya faylların paylaşımı. Adətən bir kompüter olur, mərkəzi kompüter olur. Deməli, ümumi bir papka yaradılır orada, ya bir neçə qovluq yaradılır. Onlara qırağdan icazə verilir. Məsələn, siz icazə verirsiniz. Belə-belə istifadəçilər bura daxil ola bilsin şəbəkə üzərindən. Kimsə daxil olub ancaq oxuya bilsin, kimsə daxil olub nəyisə silə bilsin, əlavə edə bilsin. Və o biri kompüterlərdə, həmin mərkəzi kompüterləri siz onu qoşmalısınız istifadəçiləri ki, hamı eyni yerdə işləsin. Deyib ki, server kimi bir yerdə işləsin. Bu kiminiz ola bilsin, bu adi istifadəçinin kompüterdir. Amma əsas adətən bu reception olur. Hardı ki, o şirkətlərdə hardı ki server yoxdur. Adətən reception kompüter olur, daim işləyə kompüter. O istifadəçi öz kompüterində işləyir, onun ardısı D diskində ya misal üçün desktopunda bir qovluq yaranır, həmin qovluq bir icazə verir hamıya. Hamı da hamısını qoşuruq həmin o qovluğa, hamı da öz faylların, qovluqlarını burada yerləşdirir. Və kiməsə lazımsa ümumi burada görə bilir də kimin nəyi var. Bu onun üçün lazımdır. File sharing. Bunu deyilir, adətən file sharing deyilir. Yəni siz bunu bacarmalısınız. IT mütəxəssis, IT helpdesk bu işi rahatlıqla bacarmalıdır. Sonra data recovery, yəni bu nə deməkdir? Silinmiş məlumatların bərpası. Bir də görsün istifadəçi təsadüfən hansısa faylı silir. Hə, o faylı indi bərpa eləmək lazımdır, ya qovluğu bərpa eləmək lazımdır və s. Proqramları bilməlisiniz, hansı proqramlarla məlumatları bərpa eləmək olar. Düzdür, bu 100% garanti vermir, amma yenə də şans var da. Bir görsün olur ki, məlumatları bərpa ya hard diskdə problem yaranıbsa, tam sıradan çıxmayıb hard disk, amma açmaq olmur məlumatları. Yəni o proqramlarla şans var ki, məlumatları bərpa eləyə biləsiniz. Onun üçün də idealda backup olsa daha yaxşıdır. Backup, yəni rezerv kopyalama. İdealda hər kompüterin rezerv kopyalaması olsa, onu qursanız, səhərsi gün nəsə silinəndə təsadüfən, yəni nəsə bir texniki problem yaranırsa. Həmən o, arası o rezerv kopyalanma məlumatlar. Oradan rahatlıqda siz bərpa eləyə bilərsiniz. Sonra password recovery, yəni kimsə şifrəsini unudubsa,
ya bir neçə dəfə səhv yığıbsa şifrə açılmırsa və yaxud hansı sistemdə Windows ya nəyisə də şifrəni qırmaq lazımdır. Məcbursunuz, bacarmalısınız, bilməlisiniz hansı proqramlarla şifrəni bərpa eləmək olar ya və yaxud şifrəni necə sındırmaq olar, qırmaq olar. Sonra təzyiq altında işləmə bacarığı. İşə düzələndə çoxundan tələblərdə qeyd olunub da həmişə də. Təzyiq altında işləmə bacarığı, multitask deyirlər buna. Yəni eyni zamanda bir neçə tapşırığı həll etmə, yəni IT mütəxəssis hazır olmalıdır belə şeyə. Onu nəzərə almaq lazımdır. Şirkət böyüdükcə iş də biraz çoxalır, biraz yük də çoxalır. Yəni əsas odur ki, təmkinli olmalısınız. Yəni biraz əsərlərinizə sahib olmalısınız. Ona görə ki, olur bir də görsən ki, eyni anda oturub rahat işinizi görürsünüz. Eyni anda kimsə mailla yazır, kimsə yaxınlaşır, nəsə istəyir, kimsə telefonla zəng eləyir. Eyni anda çoxlu sorğular yaranır. Onları necəsə düzənləmək lazımdır, qeyd eləmək lazımdır. Məsəl üçün çoxlu sorğulardırsa, özünüzdə bir yerdə ya kompüterdə ya bloknotlardasa qeyd eləmək, tapşırıqları özünüzə qeyd eləmək yaddan çıxmasın. Birinci tapşırıq budur, ikinci tapşırıq budur, üçüncü tapşırıq budur. Prioritet üzrə bunları sıralamaq olar ki, hansı daha vacibdir və s. Ondan sonra deadline-lar olur, kimsə tələsdirir və s. Yəni buna hazır olmaq lazımdır və yəni və o bacarıq olmalıdır. Yəni təzyiq də ola bilərdi, yəni tələsdirə bilərlərsi. Təzyiq altında işləmə bacarığı olmalıdır. Əgər çox əsəbilisinizsə, onda bəlkə də IT mühəndisliyi sizlik deyir ya da bir müddətdir. Ola bilsin ki, IT mühəndis olarsınız, helpdesk olasınız. Sonra səhərsin keçəsiz sysadminə filan şəbəkə mühəndisinə, inzibatçısına. Hə, onda biraz ola bilsin ki, eyni anda tapşırıqların sayı azalsın. O da ola bilər. Sonra araşdırma mütləq sizə məsəl üçün sorğu daxil olub. Kimsə deyir ki, məndən hansı problem yaranıb. Hər şey birinci növbədə araşdırmadan asılıdır. İlkin araşdırmadan istifadəçi ilə danışmalısınız. Ünsiyyətçi olmalısınız. Birinci növbədə istifadəçi ilə düzgün danışsanız, araşdırsanız, ola bilsin işin yarısını həll etmiş olacaqsınız. Nəyə görə? Siz belə bir suallar verə bilərsiniz də istifadəçiyə. Nə dəqiq nə problemdir və nədən sonra bu problem yarandı? Misal üçün, nə vaxtdan yaranıb bu problem? Bəlkə nəsə silinib, bəlkə nəsə silmişsiniz ondan sonra olub və ya əksinə bəlkə nəsə yükləmişsiniz kompüterə. Və yaxud kompüteri kiməsə vermişsiniz bəlkə, ya da kimsə gəlib qurdalayıb kompüteri. Bax, belə nüanslar var. Onları dəqiqləşdirsəniz daha yaxşı olur əvvəlcədən bilsəniz, söhbət eləsəniz istifadəçilə. Daha gözəl olar problemin həllində, daha kömək ola bilər. Ondan sonra Google IT mütəxəssisin mütləq köməkçisi olmalıdır. Daimi köməkçisi olmalıdır. Mütləq, onun IT mütəxəssisi daimi Google-la işləməlidir. Nəyisə bilmirsə, kiməsə dosta zəng filan yox. Mütləq birinci növbədə Google girmək ya YouTube olsun. Girmək, araşdırmaq. Ona görə hər şeyi biz bilə bilməliyik. Elə şeylər var ki, adam bilmir. Errorlar, xətaları götürüb Google-da yazıb qeyd etməklə ki, bax bu nədir? Səbəbi nədir? Google-dan araşdırmaq və problemi həll etmək. Ona görə ki, daim lazım olacaq Google. Ona görə araşdırma qabiliyyəti olmalıdır. Öyrəşməlisiniz. Yəni mütləq Google-dur, internet ümumiyyətlə də. Yəni internetdə araşdırma bacarığı və ingilis dili. İngilis dili mütləqdir. Yaxşı IT mütəxəssis olmaq üçün mütləq ingilis dili öyrənmək lazımdır. Aşağısı heç olmasa başa düşməyə, orada nə yazılıb. Xətadır, nəyisə araşdıranda filan. Aşağısı azından başa düşmək. Demirik ki, kimdənsə danışmaq, söhbət eləmək. Azından texniki səviyyədə. Başa düşmək nə yazılıb orada. Və sorğunu düzgün yönəltmək. Sorğunu düzgün yaratmaq. Məsəl üçün, axtarış sorğusunu düzgün tərtib etmək və s. Onu mütləq bacarmalıdır, IT mütəxəssis. Kursları əldə etmək üçün daxil olursunuz 3witbilik.az saytına. Burada kursun adını görürsünüz. Aşağıda bunun birinci hissəsinin nömrəsidir. Demək, CompTIA A+ 220-11-01. Aşağıda bu kursun davamiyyəti neçə saatdır göstərilib. Kursun məzmunu, dərslərin sayı. Yəni, burada bu hər video dərsin adıdır və sayıdır. Neçə video dərs var kursda və onların adıdır. 65 video dərs də burada. Onun qiyməti, kursun birinci hissəsinin qiyməti 19 azayın. Sonra kursun ikinci hissəsi 220-11-02. Aşağıda da burada davamiyyəti 29 saat və burada dərslərin sayı bir daha çoxdur. 79 dənə dərs var. Bu da ikinci, kursun ikinci hissəsinin qiymətidir.
Hər hissəsinin qiyməti 19 azayındı, amma iki kursu birlikdə götürəndə 220-11-01 və 220-11-02 birlikdə 29 azayın eləyir. Bu aşağıdakı linkdən birbaşa kanala keçid edə bilərsiniz, bizim YouTube kanalımıza. Sonra əlaqə saxlamaq üçün aşağıda nömrədir, bu nömrədə WhatsApp-da var. Plus e-mail-lə də əlaqə saxlaya bilərsiniz. Videonu bəyənin, paylaşın, kanala abunə olun. Və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.